Salam, bugün sizinle şokoladlı keks hazırlayacağız. Bu kekslerin hazırlanması çok asandır. Keks hazırlamak için bize 3 adet yumurta lazımdır. 1 dolu stekan şeker, 1 stekan süt, 2 stekan unumuz var. 150 gram yağ, qabartma tozu, 1 ədəd, 1 ədəd vanil, bir də kakaomuz var. Əvvəlcə 1 stəkan şəkəri yumurtanın üzərinə əlavə edirik. Mikserlə şəkər əriyənəcən çalırıq. Artıq yumurta ilə şəkəri tam çalmışıq. Bunun üzərinə 1 stəkan süd əlavə edirik. Mikserin zəif xodda çalırıq. Yağımızı da əlavə edirik içərisinə. Bunlar birlikdə 2-3 dəqiqə çalındıqdan sonra içərisinə 2 stəkan unumuzu əlavə edirik. Unu əvvəlcədən ələmişik. Bir paket qabartma tozu, bir paket vanilimizi əlavə edirik. Kakaomuzu, 2 xörək qaşığı kakao əlavə etmişik. Bunları birlikdə çaldıq. Yumuşaq kütlə alınır. Sonra sobanı əvvəlcədən isitmişik 180 dərəcədə. Qablara yığıb 20-25 dəqiqəyə hazır olur. Qabları çox doldurmaq lazım deyil ki, sonra kekslərin içərisi pişsin. Artıq görürsünüz, keksimiz hazırdır. Bunun üzərinə bir ədəd pletka şokolad əritmişik. Kekslərin üzərinə çəkəcəyik. Üzərinə bəzək üçün çəkirik. Görürsünüz, necə gözəl alınır. Artıq tam hazırdır kekslərimiz. Yup yumuşaq, buyurun, nuş olsun.